Qarabağ komandasında böyük transfer həyəcanı yaşanır. Ölkə.az-ın məlumatına görə, Ağdam təmsilçisi Kiprin AEK Larnaka klubundan sol cinah müdafiəçisi Jeremi Niyali ilə razılığa gəlib. Baş məşqçi Qurban Qurbanov futbolçunun yaxın günlərdə Bakıya gələcəyini və komanda ilə birgə məşqlərə başlayacağını bildirib. Bu transfer xəbəri azarkeşlər arasında böyük suallar yaradıb. Əsas diqqət isə Elvin Cəfərquliyevə yönəlib. Çünki Jeremi Niyali də eyni mövqedə, sol cinah müdafiəsində oynayacaq. Hələlik rəsmi açıqlama yoxdur, amma xəbərlər göstərir ki, Almaniyanın Bayer Leverkusen klubu Elvini yayda transfer etməyi planlaşdırır. Məlumata görə, Leverkusen Elvini Alejandro Grimaldonun potensial əvəzləyicisi kimi görür. Alman klubu bu transfer üçün ondan 15 milyon avroya qədər büdcə ayırmağa hazırdır. Hazırda Elvinin bazardakı dəyəri 1,5 milyon avro və onun müqaviləsi 2026-cı il iyunun 30-na qədər qüvvədədir. Bundan əlavə, Türkiyənin Fənərbağça klubu da Elvinin transferinə maraqlıdır. İstanbul təmsilçisi 25 yaşlı futbolçu üçün təxminən 10 milyon avro ödəməyə hazırdır. Eyni zamanda Fransa və İtaliya klubları da Elvini diqqətlə izləyir. Azarkeşlər arasında müzakirələr gedir. Bəzi fanatlar Elvinin Qarabağda qalmasını istəyir. Digərləri isə Avropaya getməsinin onun karyerası üçün faydalı olacağını düşünür. Sizcə, Elvin Cəfərquliyev Qarabağda qalacaq, yoxsa Avropaya gedəcək? Fikirlərinizi şərhlərdə paylaşın. Daha çox transfer xəbərləri və futbol sensasiyaları üçün kanalımıza abunə olun və zəng işarəsini aktiv edin.